Hesablama Palatası ötən il üçün qurumlarda aparılan kənar dövlət maliyyə nəzarəti barədə yekun nəticəni açıqlayıb. Azərbaycan Respublikası Hesablama Palatasının 2020-ci ildə fəaliyyəti haqqında hesabat sənədinə əsasən ən azı nöqsan 2 Allah Milli Onkologiya Mərkəzində qeydə alınıb. Sənəddə bildirilib ki, sonrakı yerdə 3 Allah Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi, 5 Allah isə Milli Məclis Kiçik və Orta Biznesin İnkişafa Agentliyi və Dövlət Məşğulluğu Xidməti və onun yerli orqanları qərarlaşıb. Qeyd etdik ki, hesabat aprelin 8-də Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında müzakirəyə çıxarılacaq.